Day bezim ağır kəsici içməkdir. Mən bir ildir ağrılarımdan əziyyət çəkirəm. Dərman içirdim ki, rahatlayırdım, amma yenə ağrıyırdı. Həmişə yata bilmirdim. Mən Tunarın anasıyam. Bir ildir də əziyyət çəkir, ağrı kəsici dərmanlar atırdı. Da getmədiyimiz yer yox idi. İndi bura gəldik, burada Fərhad doktor əməliyyat elədi. Şükür Allah'a qabaqki ağrıları yoxdur. Tunar, necəsən? Necədir işlər? Yaxşı. Ağrıların keçir? Gecə rahat yatıbsan? Tunarı bugün evə yazırıq. Tunarın bu sümüyünün yuxarısında osteoidostoması var idi. Xoş xəstəlik törəmə. Əsasən gecə ağrıları verən və ancaq ağrı kəsici içəndə ağrıları keçirdi. Bir çox başqa müalicələr alındı, amma diaqnoz təsdiq ola bilmirdi. Onun üçün ki, törəmə çox xırda kiçik idi. KT müayinəsində əməliyyatını planlama və cərrahi əməliyyat. Bu belə xəstələrin ağrısı sabahsı günü keçir və o köhnə ağrılar yoxdursa, demək ki, bu xəstəlikdən artıq bunlar azad olunur. İndi əməliyyat olmuşam, day ağrılarım yoxdur. İnşallah ki, day olmaz.